25-26 oktyabr tarixlərində Bakıda keçirilən 6-cı Bakı Beynəlxalq Humanitar Forumunun başa çatmasından sonra bütün Qafqazın Şeyxi Hacı Allahşükür Paşazadə forum çərçivəsində Azərbaycana gələn qonaqlarla görüşdü. İSESCO-nun baş direktoru, Misir parlamentinin sədrinin birinci müavini, beynəlxalq təşkilatların nümayəndələrinin, o cümlədən Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayevin dini qurumlarla iş üzrə Dövlət Komitəsinin rəhbəri Mübariz Qurbanlının və ölkəmizin Rusiyadakı səfiri Polad Bülbüloğlunun iştirak etdiyi tədbirə ölkəmizdə fəaliyyət göstərən digər dini icmaların rəhbərləri də qatıldı. Şeyxülislam 2 gün ərzində keçirilən humanitar forumun əhəmiyyətindən də danışdı. Çox dövlətlərdə oluram. Çox konferanslarda iştirak edirəm, amma həqiqi mənədə mən öz dövlətimin vətəndaşı kimi, bir şeyxülislam kimi mən fəxr edirəm. Fəxr edirəm ki, mən Azərbaycan dövlətində yaşayıram. Azərbaycanın bu, mənim də ömrüm imkan yaratdı ki, mən bu sahədə, bu dövrdə mənim də fəaliyyətim və multikulturalizm həyatında və bu Azərbaycanın inkişafında mən də iştirak edə bildim. Və bizim hamımız üçün bu fəxarətlidir. Və bugünkü 6-cı forumu baxanda, beynəlxalq forum belə nəzərə çarpanda, həqiqətən də buna qırağdan baxanda, bəlkə də daxildə olan adamlar bəzən bunu hiss eləmirlər, elə adi bir şey kimi baxırlar. Amma bu o deməkdir ki, dünyanın diqqəti bu saat Azərbaycandadır. Bugün dünya xalqlarının, bütün ictimaiyyətlərin bu günləri böyük bir ehtiyacı vardır. Və bu ehtiyac da əsasən dillər arasında, xalqlar arasında, millətlər arasında dialoq deməkdir. Və bu dialoqu da yaradan Azərbaycan dövlətinin rəhbəri və onun siyasəti və onun siyasətinin bəhrəsi bu gün öz bəhrəsini verir və bugünkü bu həmin dünən, bugün mən görürəm ki, beynəlxalq forum təsiri fəqət Azərbaycana deyil, bütün dünyaya böyük təsir göstərir. Bütün Qafqazdan şeyxi Azərbaycan xalqının qonaqpərvər olduğunu və hər zaman multikultural dəyərləri qoruyub saxladığını bildirdi. Azərbaycan dövlətinin rəhbəri əlbəttə ki, bu multikultural həyatın yaratmağının əsasən ideyasının bir növrəsini qoyan Ulu Öndər Heydər Əliyev Həzrətləri olmuşdur. Və bu günləri biz onun davamçısı kimi onun oğlu İlham Əliyev Həzrətlərini görürük. Və dünənləri çıxışında danışdı və çıxışında dedi ki, əgər mən çox ona diqqətlə qulaq astım, əgər deyir, İslamla multikulturalizm birliyində bir birlik olarsa, münasibət olarsa, orada əlbəttə ki, yüksəklik və yüksəliş olacaqdır. Və Azərbaycanın yüksəlişi bəlkə də bu günləri bu harmoniyadadır. Və ona görə də bugün sizin bura gəlməyiniz və bütün dünya ictimaiyyətinin burada iştirakı bizi çox sevindirir. Fəqət bizim yaralı yerlərimiz də var və bəlkə də bu İslam həmrəyliyi ili, multikulturalizm ili və İslam oyunları, Avropa oyunları və bunları elan etməklə bir daha bəyan etmək istəyirik ki, Azərbaycan xalqı, biz həmişə sülh istəyirik, qardaşlıq istəyirik və biz birlikdə yaşamağı bacarırıq. Amma heyfslənirəm ki, bizim Qarabağ boyda böyük bir dərdimiz var. 20% torpaqlarımızın zəbt olunması, oradakı sinagogların, qəbristanlıqların, məscidlərin, kilsələrin dağıdılması bizim bütün bu, elə bil ki, bu harmoniyanı bir zərbə vurur və birlikdə yaşaya biləcəyimiz və yarada biləcəyimiz dünyaya daha çox töhfə vermək imkanımız olmasının biraz imkansızlığa, yəni aşağı indirir. Mən ümid varam ki, inşallah gələcəkdə bu torpaqlar inşallah öz ədalətli hüquq çərçivəsində Azərbaycan dövlətinin sərhədləri çərçivəsində bu məsələlər də inşallah sülh yolu ilə həll olunacaqdır.
Görüşün sonunda qonaqların şərəfinə ziyafət verildi. Qeyd edək ki, 6-cı Bakı Beynəlxalq Humanitar Forumunda iştirak etmək üçün 90 ölkədən 400-dən çox xarici qonaq Bakıya gəlib.